Anne mevcum ben diye bezen tutamı sence diğer dizide. Evet. Benim dört kaybımlaydı Sabine demiştim. Böyle.
Yaxşı, devam et, yoxlayaq. Qoşula bildi ama, yəni qoşula bilməyən varsa bildirin, dəvət edeyim. Salam. Salam. Aydın. Burada ya. Sabine. Burada. Nurlan. Burada. Rüstem. Orada. Kübra. Elgün. Burada. Aliyev Ali. Burada. Mikail. Manov Ali. İmanov Ali. Fidan İsmailova. Burada. Abdülhafiz. Burada. Amir. Burada. Eman, Mehdiyeva. Herli Fidan. Burada. Aynur. Cih. Günay. Mirzəli. Ağlar müəllim. Bəli. Ağlar Mirzəlinin parolunda problem yaranıb. Mən IT-yə yolladım onun parolunu. Ona görə hal-hazırda girə bilmir. Nurazadə nəzrin. Burada. Aydan. Burada. Nəzrin. Rüstəm. Burada. Burada. Amil. Burada. Ayıl. Burada, burada. Sevinç. Burada. Bugünkü keçəyimiz ikinci mövzu belə adlanır. Sosial fərqlər və sosial struktur. Yəni cəmiyyətin sosial strukturunda, sosial quruluşunda niyə müxtəlif fərqliliklərin yaranması haqqında çalışacaq, danışaq və onların bir-birindən əlaqəsinin hansı formada ortaya çıxmasından bəhs edəcəyik və qeyd etmək lazımdır ki, ümumiyyətlə insanların fəaliyyət prosesində insanlar öz əlaqələrini, öz ictimai əlaqələrini, yəni yaşadığımız səmiyyətdə əlaqələrimizi daim istehsal edirik, təkrar istehsala məruz qoyuruq və beləliklə də sosial fəaliyyətin özünə məxsus xarakteri insanların əlaqə və münasibətlərinin spesifik növü əsasında sosial sfera yaranır, yəni insanların fəaliyyətinin həyata keçirildiyi o ərazi yaranır və bu sferanın, bu sahənin, belə deyək, bütün tərəflərinin mövcud vəziyyəti inkişafda götürülməsi cəmiyyətin sosial həyatını təşkil edir. Yəni, cəmiyyətin sosial həyatı deyəndə, cəmiyyətin ictimai həyatı deyəndə nə nəzərdə tutur? İnsanların bütün tərəflərinin mövcud vəziyyəti və
bu tərəflərin inkişafda qəbul edilməsi. Niyə inkişafda qəbul edilməsi? Çünki cəmiyyətdə mövcud olan hər şey kimi materiyadır və materiya üçün yalnız hərəkət halı spesifikdir, yəni sükunət halı yoxdur. Sükunət ölüm deməkdir. Və sosial fəaliyyət bununla sədiyyənir ki, bununla spesifikdir ki, həmin bu sosial fəaliyyətdə biz insanlar tək başına ayrıca bir fərd kimi yox, sosial birliklərin formaları kimi çıxış edirik. Yəni, müəyyən bir siniflərə məxsus hamımız, müəyyən sosial qrupların tərkib hissəsi, müəyyən sosial təbəqədənik, müəyyən etnik birliklərin nümayəndəsi kimi çıxış edirik, müəyyən din qrupların tərkib hissəsi kimisi ola bilər. Həmçinin, misal üçün, sizin birləşdiyiniz qrupun özü belə, yəni müəyyən bir sosial birlik forması kimi xarakterizə oluna bilər. Və hər bir cəmiyyətdə sosial birlik formaları kollektivlər və sosial özəklər ətrafında, həmçinin bu kollektivlərin və sosial özəklərin hər bir daxili struktur elementlər arasında obyektiv əlaqələr əsnasında formalaşmaqdadır. Bəzən ola bilir ki, insanlar özlərinin malik olduqları sosial birlik formalarından xəbərdar olmurlar. Misal üçün, insanlar müəyyən bir sosial qrupun tərkib hissəsi olaraq bu arada məlumatsız ola bilirlər. İnsanlar, misal üçün, işçi sinifinin və yaxud kapital sinifinin birliyi üzvü olsalar da, amma buna dair həmrəliyə malik olmazlar. İnsanlar eyni dini bölüşüb, yəni misal üçün, həmrəliyə hissi yaşaya bilməzlər və yaxud da ki, hətta eyni komandanın azarkeşi olan insanlar tamamilə fərqli xüsusiyyətlərə malik ola bilərlər. Yəni, sosial birlik forması heç dəymişə insanın bundan xəbərdar olmasını və həmrəliyini, yəni digər həmin o sosial qrupa daxil olan insanlarla birlik formasından həmrəliyini ifadə eləmir. Və cəmiyyətin sosial sferası burada qərarlaşan sosial münasibətlərlə ayrılmaz əlaqədədir. Və ən dolğun ifadəsi struktur anlayışında öz əksini tapır, öz ifadəsini tapır. Sosial struktur deyəndə də biz inkişafın müəyyən pilləsində duran cəmiyyətdə sosial birliklər, sosial qruplar arasında qanuna uyğun qarşılıqlı münasibətlərin, onların qarşı əlaqəsinin və qarşılıqlı təsirinin tarixən qərarlaşan və nisbi sabit sistemini başa düşürük. Yəni sosial, yəni burada nə nəzərdə tutulur? Yəni bu struktur, bu cəmiyyətin strukturu birdən-birə yaranmır. Burada müxtəlif sosial birliklərin və sosial qrupların çox uzun müddət və yaxud da ki, müəyyən müddət davam edən və nisbətən sabit olan və yaxud da ki, tarixən möhkəm olan müəyyən qarşılıqlı əlaqəsi haqqında danışa bilərik. Və əhalinin sosial tərkibinə nəzər salsaq, bütövlükdə sosial strukturda başlıca yeri sosial qruplar tutur. Və bu anlayışlar ictimai fəaliyyət və ictimai münasibətlər sistemində keyfiyyətlə bir-birinə fərqli tutan insan birliklərini ifadə edirlər. Məhz bu sosial qruplara məxsus olan insanlar, belə deyək, insan toplusu ümumi bir sosial əlamət əsnasında birləşirlər və bütövlükdə ictimai həyatın xüsusən də sosial sistemin başda subyektlərindən biri kimi məhz bu insanlar çıxış edirlər və yaxud insan qrupları çıxış edirlər və bu qruplar təkcə sırf sosial əlamətlərə görə yox, həm də peşə əlamətlərinə görə, həm də texniki əlamətlərə görə, ərazi əlamətlərinə görə, demografik əlamətlərə görə, dini göstəricilər üzrə və s. xüsusiyyətlərə görə, yəni onların birləşməsi həyata keçirilə bilər, mümkün hala gələ bilər və qeyd eləmək lazımdır ki, sosial qrupların bu növləri və yaxud digər növləri bir-birindən əlahiddə deyil, bir-birindən çox da uzaqda deyil. Onlar bir-birinə yaxındır, bəzən bir-birindən daxilində ola bilir və şəxsiyyət eyni zamanda bir neçə sosial qrupda özünü ifadə edə bilər, özünü daşıya bilər. Misal üçün, öz ictimai vəziyyətinə görə fəhlə sinifinin nümayəndəsi olan və yaxud da özü fəhlə olan hər hansı bir şəxs, yəni işçisi olan hər hansı bir şəxs, hər bir insan həm də əlavə olaraq çeyngər ola bilər, gənc ola bilər, yaşlı ola bilər, azərbaycanlı ola bilər, italyan ola bilər, müsəlman, xristiyan ola bilər və s. əlamətlərə görə malik olmaqla müvafiq sürətdə həmin əlamətlərə görə birləşən digər sosial qrupların da nümayəndəsi ola bilər və bu baxımdan da əlbəttə ki, həmin insanın belə deyək, bu birlik formasında iştirakı həyata keçirilə bilər və sosial qruplar bir-birindən çox müxtəlif göstəricilərə görə fərqlənirlər. Yəni onların heç də hamısı arasında bir mənalı olaraq eyni xüsusiyyətlər əsasında birləşmə yoxdur və bu xüsusiyyətlər içərisində, yəni bu bir-birlərinin əsasında fərqləndiyi xüsusiyyətlərə ilk növbədə nələr aiddir? İctimai əməyin təşkilindəki yerləri və rolları, yəni misal üçün, ictimai əməyi
yaradan istehsalın sinif tutaq ki fəylə, yəni işçi sinifidir və bunun gəlirini mənimsəyən sinif isə aydın məsələdir ki, kapital sinifidir və yaxud da ki, həyat və məişət şəraitində insanların tutduğu mövqədən asılı olaraq onların rolu dəyişə bilər və yaxud da cəmiyyətin sosial-siyasi həyatındakı roluna görə insanların rolu dəyişə bilər, idarəsilikdə iştirak etmə səviyyəsinə görə insanlar fərqli sosial qruplara malik ola bilərlər və yaxud da ki, təsir göstəricilərinə görə, misal üçün fəlsəfə tələbələri, politologiya, psixologiya və s. ixtisasların tələbələri üzrə insanlar qruplaşa bilərlər, mədəniyyət göstəricilərinə görə qruplaşa bilərlər, mənəvi fəaliyyətə görə, yəni hansısa yazısı birliklərin üzvləri tutaq ki, dediyimiz kimi dini birliklərin üzvləri və s. Eyni zamanda şüurluq dərəcəsinə görə insanlar fərqli ola bilərlər və ictimai psixologiya səviyyəsinə görə də insanların birləşməsi mümkündür. Və yəni dediyimiz kimi bu məhz bu ümumi bölgə əsnasında biz insanların birləşiklər, sosial qrupların bir-birindən fərqləndiyi əlamətləri ilk növbədə fərqləndirə, onları ayıra bilərik, qeyd edə bilər ki, onlar bir-birinə məhz bu əlamətlərinə görə fərqlənirlər və qeyd etmək lazımdır ki, bu bayaq da dediyimiz kimi ən vacib məsələlərdən biri bundan ibarətdir ki, bu məqamda bir sosial qrupun üzvü olan insanlar eyni zamanda digər sosial qruplarında üzvü ola bilərlər, digər sosial qrupların üzvü kimi çıxış edə bilərlər və bunun burada bir ziddiyyət yoxdur, yəni bu tamamilə təbii prosesdir və insanın müxtəlif sosial qrupların tərkib hissəsinin olması, yəni müxtəlif qruplarda iştirak edilməsi onun həm bu sosial cəmiyyətin sosial strukturunun bir-birindən hansı dərəcədə əlaqədar olmasına, bu əlaqələrin hansı dərəcədə yaxın şəkildə mövcud olmasını ifadə edir və eyni zamanda da cəmiyyətin tərkibində əlaqələrin bir-birilə sıx şəkildə, konsolidasiya olunmuş şəkildə birlik formasında ifadə olunduğunun ekvivalent məqam kimi səslənə bilər əlbəttə ki. Və bu mənada da qeyd etmək lazımdır ki, cəmiyyətin sosial strukturunda ictimai əmək bölgüsü ilə şərtlənən sosial kateqoriyalar və təbəqələr əsas yeri tutur. İctimai əmək bölgüsü özü tarixən inkişaf gedişində insanların birgə istehsal fəaliyyəti prosesində baş verib və əmək bölgüsü o vaxt ictimai əhəmiyyət kəsb edir ki, əməyin bu və digər növləri insanların müəyyən sosial mütəşəkkil qruplarına təhkim olunur. Yəni, daha aydın şəkildə ifadə edəsək, bu demək ki, işçilərin bir qrupu maddi istehsal sahəsində çalışırlar, yəni aqrar işçilər, maddi texniki ziyalılar, istehsal texniki ziyalılar, fəaliyyələr, müəllimlər və s. Digər qruplar isə qeyri-maddi sahələrdə, məsələn, mənəvi istehsalda, elmdə, dinlə məşğul olurlar və s. Üçüncü qruplar isə sosial mövzuda olan insanın yetişdirilməsindən məşğul olurlar, tərbiyə işinə məşğul olurlar və s. İctimai əmək bölgüsündə bir nəticə də budur ki, insanların bəzi qrupları, yəni bir qruplar da sadəcə idarəçi funksiyası yerinə yetirirlər, təşkilat funksiyası yerinə yetirirlər və digər insanların əməyinin nəticəsində müəyyən gəlir əldə edirlər, yəni onların istismar edilməsi nəticəsində. Və ictimai əmək bölgüsü əhalinin həm də şəhər və yaxud da ki, kənd əhalisinin ayrılması ilə səciyyənir və sosial ərazi strukturu əsnasında insanların buna biz bölgüsü deyirik və burada sıx əlaqədə, yəni bundan sıx əlaqədar olaraq işçilərin sənayedə, ticarətdə, əkinçilik məşğuliyyətlərinə görə ayrılması baş verir. Yəni 21-ci əsrdə ümumiyyətlə məlumdur ki, şəhərləşmə gedir sürətli şəkildə, şəhərlərin ya kənd əhalisi şəhərləri götür iş tapmaq üçün, çünki kənd təsərrüfatı zəifdir, tutaq ki, Azərbaycan kimi ölkələrdə aqrar sənaye arxa plana düşür və eyni zamanda o qədər də səmərəli olmadığına görə insanlar şəhərlərdə iş axtarmaq üçün məhz şəhəri köçərək şəhərləşirlər, urbanizasiya prosesi genişlənir və yaxud da ki, bunun əksinə olaraq, əgər əksinə insanların tutaq ki, metropoliyaya, mərkəzə gəlməsinin qarşısını almaq üçün bölgələrdə sənaye işləri olsa və əlbəttə ki, insanlar əgər həmin yaşadıqları ərazilərdə öz tələbatlarını təmin edəcək qədər gəlir əldə edəsələr, təbii ki, bu prosesin qarşısını alması mümkün ola bilər. Və eyni zamanda qeyd edirəm olar ki, sosial ərazi strukturu daha çox cəmiyyətin məkanca təşkil forması kimi çıxış edir. Yəni, insanların yaşadıqları ərazidə məskənlərinin münasibətlərini, hansı səbkidə şəhər və kənd əhalisinin bir-birinə münasibətini ifadə edir və ümumiyyətlə də şəhərlə kəndin yaranması hər şeydən əvvəl demək, sənətkarlıqla ticarətin bir-birindən ayrılması nəticəsində ortaya çıxıb ki, sənətkarlıq şəhərlə, ticarət şəhərlə, əkinçilik isə
kəndlə əlaqədar olan bir fəaliyyət formasıdır təbii ki və onların əslində hər üçü iqtisadiyyatda çox önəmli yer tutular və hər birinin özünə məxsus yeri var. Yəni əkinçilik olmasa, misal üçün çörək olmaz, bir çox istifadə etdiyimiz təamlar olmaz və bunlara görə bu səbəbdən də əkinçiliyin ayrılmaz rolu fərqləndirilə bilər. Nəhayət deyə bilər ki, əmək işçilərinin və əqli əmək işçilərinin, fiziki əmək işçilərinin və əqli əmək işçilərinin bölünməsi də ictimai əmək bölgüsünün nəticəsidir. Amma bu bölgə həm də ona görə var ki, birinci şəxslər, yəni fiziki əmək bölgüsü, əmək işçiləri bütün əhalinə aid idi yalnız. İkinci bölgü, yəni fiziki və əqli əmək işçiləri yalnız işçilərə aiddir. Və ziyalı təbəqəsi ictimai əmək bölgüsü sistemində və cəmiyyətin sosial strukturunda özünə məxsus yer tutur. Yəni, ziyalıların başlıca əlaməti onların professional şəkildə peşəkar qaydada əqli əməklə məşğul olmasıdır və bir qayda olaraq ali və yaxud da ki, orta ixtisas təhsilinə malik olması onların əsas xüsusiyyətidir. Və ziyalı kateqoriyası qeyd edə bilərik ki, ziyalı kateqoriyası, ziyalı təbəqəsi daim öz tərkibini digər sosial qruplar hesabına tamamlayır və ziyalılar, yəni bir qayda olaraq diplomlu mütəxəssis sayılırlar, əqli əməkçilərinin əsas kütləsini təşkil edirlər. Amma həmçinin əqli əməkçiləri daha geniş məzuna malik olan bir anlayışdır. Bura ziyalılarla yanaşı əqli əməyin nisbətən sadə xarakteri daşıyan sahələrində məşğul olan qulluqçular da aid edilə bilər. Və qullarlıq cəmiyyətində həmçinin qullarlıq cəmiyyətini əvəz edən feodalizm cəmiyyətində həmin cəmiyyətlərin sosial strukturu özünün silk xarakteri daşımasına səziyyənlərdir. Yəni cəmiyyətlər müxtəlif, cəmiyyətin üsulları müxtəlif silklərdə, qruplarda birləşirlər və silklər elə qruplar idi ki, onların müxtəlif iqtisadi və hüquqi vəziyyəti yuridik qanunlar vasitəsilə təsbit olunurdu. Məsələn, qullarlıq dövründə azad vətəndaşlar arasında müxtəlif üstünlüklərə malik olan belə deyək, müxtəlif iqtisadi hüquqi qruplar seçilirdi. Misal üçün, Afinada buna tam hüquqlu vətəndaşları misal göstərə bilərik, Romada patrisləri misal göstərə bilərik və maraqlıdır ki, misal üçün, Afinada demokratiya deyiləndə də məhz həmin bu tam hüquqlu vətəndaşların hüquqları haqqında danışdırır. Yəni, demokratiya Afinada xalqın hakimiyyəti mənasında istifadə olunur. Sadəcə, xalq deyəndə, demos deyəndə, yəni xalq biz Azərbaycanda deyirik, yəni demos deyəndə yalnız mülkiyyəti olan və Afina vətəndaşı olan insanlardan bəhs olunurdu və bunlar demos adlanırdı. Xalq isə bizim başa düşümüz, yəni cəmiyyətin bütün üzvləri. Bu oxlosdur, oxlokratiya, yəni demokratiya deyil. Və qadınlarla qullar Afinada misal üçün tam hüquqlu vətəndaş sayılmırdılar. Romada da həmçinin. Və ona görə də yəni, orada demos deyəndə yalnız azad vətəndaş olan kişilərdən bəhs edilirdi. Yəni mülkiyyəti olan, qul olmayan kişilərdən bəhs olunurdu və feodalizm ağalar müəllim. Buyurun. Bu xalq nə deməkdir? Bir də deyə bilərsiniz, qeyd edeyim. Yəni bizim mənimdə oxlos, oxlokratiya idarə etmə forması bu, yəni kütlənin, xalqın hakimiyyətini ifadə edir. Demokratiya, yəni bu bizim başa düşdüyümüz mənadan gəlir. Əlbəttə ki, demokratiya deyəndə biz bu günləri, yəni sadəcə tarixən elə formalaşıb ki, həmişə demokratiyanın xalqın hakimiyyəti kimi ifadə ediblər deyə biz bunu bu gün bu cür başa düşürük. Amma yəni Afinada demokratiya deyəndə demos sözü xalq demək deyil. Demos sadəcə tam Afinanın tam hüquqlu vətəndaşı olan kişilərdir. Yəni mülkiyyəti olan, qulu olan kişilərdən gedir söhbət. Oxlokratiya isə Yunanıstanda, yəni Afinada kütlənin hakimiyyəti kimi xarakterizə olunurdu. Yəni bizim başa düşdüyümüz əslində ifadə eləməyə çalışdığımız şey elə bu oxlokratiya, demokratiya deyil. Sadəcə elə olub ki, yəni mədəniyyətdə elə bir mənada işlənilib ki, bu cür başa düşürdü. Misal üçün, bu günləri, belə deyək, diktatura sözü əlbəttə ki, bir çox hallarda mənfi mənada işlənilir. Yəni, bunun heç bir müsbət çaları yoxdur. Amma misal üçün, bu sözün fərqli sinifin diktaturası anlayışı var. Bu o mənaya gəlir ki, yəni azad cəmiyyətin sinifi bərabərsinin aradan qaldırılması üçün siniflərin aradan qaldırılması üçün fəaliyyət sinifi üstünlüyü ələ keçirir. Bu əslində bizim başa düşdüyümüz mənada
diktatura deyil. Bu sadece olarak cəmiyyətin təşkil olunmasıdır. Amma diktatura sözü bugün mənfi başa düşdür deyən bu sözü biz eşitən kimi dərhal mənfi bir asosiasiya yaranır bizdə. Eyni şey, yəni demokratiya da aid demək olar ki, əslində, yəni demokratiya sözü özəl mənada budur. Yəni sadəcə seçilmiş vətəndaşların hüquqlarıdır. Oxlokratiya bizim başa düşümüz mənada azadlığı ifadə edir. Amma elə bir mədəniyyətdə elə bir ənənə formalaşır ki, biz artıq bu söz deyəndə yəni o mənanı veririk buna. Və feodalizm cəmiyyətində də zadəganlar, dini kahinlər, yüksək silkilər, yüksək təbəqələr hesab olunurdu. Və üçüncü silkə isə, üçüncü təbəqə isə heç bir imtiyaza malik olmayan qruplar, yəni kəndlilər, sənətkarlar daxil olunurdu. Və vətəndaşlar ayrıca bir silki, ayrıca bir təbəqəni təşkil edirdi, onların mənsubiyyəti irsən keçirdi və bir sosial qrupdan, yəni bir sinifdən digərinə keçmək demək olar ki, yol verilmirdi və buna görə də bu cür sinifli quruluş qapalı xarakter daşıyırdı. Yəni, misal üçün, feodal olaraq doğulub, heç kim, tutaq ki, kəndli ola, yəni kəndli sinifinə keçməsi çox ağlabatan, yəni nadir hallarda baş verə bilərdi və ən çox əlahəddiliyi də, ən çox qapalılığı ilə də seçilən kasta quruluşuydu. Yəni, Portuqaliya dilində qəbilə nəsil mənasını ifadə edir ki, bu da qədim Hindistanda yayılmış bir quruluşdur. Yəni, bu Hindistanın sinifi quruluşudur, belə deyək. Burada Hindistana 4 əsas kastalar vardı. Məktəbdə siz keçmişsiniz bunu, əgər xatırlayırsınız. Brahmanlar var idi, Kshatriyalar var idi, Veşlər və Şudralar var idi ki, Şudralar ən aşağı kasta sayılırdı, ən aşağı sinif sayılırdı. Və ilk dövrlərdə hər bir kastanın peşəsi dəyişilməz hesab olunurdu. Məsələn, kahinlər, yəni Brahmanlar kastası öz sirlərini başqa insanlardan çox möhkəm şəkildə gizlədirdilər. Həm də böyük üstünlüklərə malik idilər. Və feodalizm cəmiyyətində isə kastlar arasındakı fərqlərin saxlanmasında dini adətlər, vərdişlər, ənənələr mühüm rol oynayırdı. Yəni, Hindistan haqqında danışsaq bir şey də demək lazım ki, Hindistanda misal üçün şudur, hətta elə bir qayda var ki, yəni bir kastanın gəzdiyi yerdə digər kastanın nümayəndələrinin gəzməsi hətta qadağan olurdu, onların ayrıca özlərinə məxsus yolları var idi bəzən və bir müxtəlif kastların arasında olan qrupların nigaha daxil olması da qadağan edilə bilirdi. Yəni, bu qədər konkret sinifi fərqlər aydın şəkildə özünü göstərirdi və yəni, konkret bir, belə deyək, mütləq şəkildə aralarında fərqlənmə var idi. Və qeyd eləmək olar ki, feodalizm cəmiyyətində kastlar arasındakı fərqlərin saxlanmasında kilsənin çox böyük rolu var idi ilk növbədə və kilsə bu rolu icra eləməyə çalışırdı və məhz kilsənin yaratdığı dini adətlər, vərdişlər, ənənələr mühüm rol oynayırdı cəmiyyətin həyatında. Kapitalizm quruluşunun yaranması prosesində isə əhalinin müxtəlif kastlara, təbəqələrə bölünməsi tədricən öz əhəmiyyətini, yəni əvvəlki əhəmiyyətini itirməyə başladı, yəni əvvəlki siniflər aradan qalxmağa başladı. Əslində bu çox, belə deyək, qanlı bir proses olub. Yəni, misal üçün, Almaniyada baş verən sinif vətəndaş müharibəsinə nəzər salsaq və yaxud da ki, məsələn, Hollandiyada baş verən vətəndaş müharibəsinə nəzər salsaq, kapitalizmin oralarda necə qurulduğunu, İngiltərədə necə qurulmasına nəzər salsaq, görə bilərik ki, yəni, oradakı vətəndaş müharibəsində feodalların öz kəndlərini itirməmək üçün həyata keçirdikləri proseslərə baxsaq, görərik ki, yəni, bugün IŞİD-in elədiyi cinayətlər onun yanında demək olar ki, heç nədir. Yəni, Almaniyada misal üçün vətəndaş müharibəsi vaxtı bütün kəndləri öldürürdülər və yolun ortasında yolları o meyitlərlə təpəkən üzürdülər ki, digər o yolla gedən insanlar, yəni kapitalizmi imtina eləsinlər. Yəni, istənilən ictimai quruluş öz əhəmiyyətini itirəndən sonra onu qorumaq istəyən siniflər, yəni onda sıxarı olan siniflər, gəliri olan siniflər əlbəttə ki, öz gücünü qorumaq üçün hər vasitəyə əl atırlar. Və misal üçün 1917-ci ildə Rusiyada da inqilab baş verdikdən sonra 21 fərqli ölkənin yəni işğalçıları daxil olurlar Rusiya ərazisinə və eyni zamanda Rusiyanın öz daxilində müxtəlif siyasi qüvvələri qoruyan insanlar da özləri də yəni inqilab eləmiş qüvvəyə bolşeviklərə qarşı birləşirlər. Yəni buna baxmayaraq əlbəttə ki çox çətinliklərlə yəni 10 milyondan çox insan həyatı bahasına müharibədə qalib gəlmək mümkün olur və Almaniyada kəndli müharibəsinə baxsaq, 19-cu əsrdə, 16-cı əsrdə Hollandiyada kəndli vətəndaş müharibəsinə baxsaq, İngiltərədəki vətəndaş müharibəsinə baxsaq, yəni kapitalizmin yaradılması üçün. Yəni ilk dövrlərdə əlbəttə ki,
çox böyük çətinliklər hesabına başa gəldi və feodal sinfi aradan qalxdıqdan sonra isə onun yerini tədricən kapitalist sinfi tutmağa başlayır və əvvəl sadəcə feodalların ərazilərində yaşayan təhkimli kəndlilər indi sənətkarlara, yəni işçi sinfinə çevrilməyə başlayırlar və Platonla Aristotellə başlayaraq biz görə bilərik ki, insanların bir-birinə fərqləndirilməsi cəmiyyətin tərkibi haqqında müxtəlif məsələlərə toxunulur. Araşdırılıb bu məsələlər cəmiyyətin sinifi quruluşundan yazılır və Platon qeyd edirdi ki, insan öz tələbatlarının müxtəlifliyini, yəni insanların tələbatlarının müxtəlif olması onların ictimai əmək bölgüsündə fərqli rol oynamalarına gətirib çıxarır və insanların qabiliyyəti, bacarıqları onlara uyğun fəaliyyət sahəsi seçilməsinin nəticəsidir və Platon bildirdi ki, ümumiyyətlə, kütlədən qara zamandan filosof çıxa bilməz və əmək bərabərliyinin ağır nəticələrinə yazırdı. Qeyd edir ki, kasıblar və dövlətin düşmən sevdiyi dövlətə sarsıdır. Ümumiyyətlə, gərək kasıblar da bilməyərək ki, ismar olunma dövlətə qarşı çıxmasınlar. Demokratiyalı dövlətdə insan hüquqları daha çox pozulur. Ümumiyyətlə, Platon ilə Aristotel demokratiyaya nifrət edirlər. Yəni bizim başa düşdüyümüz mənada artıq bu da geri söhbət. Yəni bildirir ki, çoxluq hesabat hakimiyyəti ələ keçirməməlidir. Çünki çoxluğun heç bir siyasi bacarığı yoxdur. Onlar hakimiyyətə gəlsələr bunun mənfi nəticələri ola bilər ancaq. Yəni daha çox insan hüququ pozulur belə olan təqdirdə və belə dövlət tezliklə tiraniyaya çevriləcək, yəni zorakılıq dövlətinə çevriləcək. Həssiz dərəcədə azadlıq yükü həm insan, həm də dövlət üçün çox ağırdır. Və bu kimi fikirlər bildirirlər Aristoteldə, Platonda və eyni zamanda Platon özü ideal sosial strukturu insanların təbii qabiliyyətlərinə və tələbatlarına uyğun şəkildə qurulmasına görürdü. Hesab edir ki, belə bir quruluş mümkündür və hesab edir ki, ümumiyyətlə, hərbçilərin, dövlətlərin çoxluğunun bir də tiranın hakimiyyəti qeyri-təbii xarakteri daşıyır və sosial bərabərlik ruhun üç hissəsinə, ağla, gidliyə və ehtirasa uyğun olan üç təbəqənin fəaliyyəti əsasında mümkündür Platona görə. Yəni, ağla uyğun gələn şəxslər filosoflardır, gidliyə uyğun gələn şəxslər hərbçilərdir və ehtiras ruhuna uyğun gələn şəxslər isə sənətkarlardır və buna görə də hesab edir ki, cəmiyyət məhz bu üç fərqli təbəqənin hakimiyyəti sayəsində, yəni cəmiyyətin bu üç qrupa bölünməsi sayəsində mövcud ola bilər və sosial bəlaların əsas səbəblərini ədalətsizlikdə və xüsusi mülkiyyətdə görürdü Platon. Platonun şagirdi Aristotel isə özünün politika əsərində, yəni siyasət əsərində sosial strukturun müxtəlifliyini qeyd edirdi o da və həmçinin göstərirdi ki, hər bir adamın öz dövlətinin bərabər hüquqlu vətəndaşı olmasında olmalıdır ümumiyyətlə, olması vacibdir və Aristotel Platondan fərqli olaraq xüsusi mülkiyyətin tərəfdarı idi, quldarlığın tərəfdarı idi, quldarlığı dəstəkləyirdi və Aristotel sosial strukturun əhəmiyyətsiz olduğunu, amma zərur elementlərinin bütün zəhmətkeşlərə aid olduğunu bildirirdi. Yəni, qeyd edirdi ki, sosial struktur cəmiyyətdə o qədər də vacib deyil. Əsas məsələ odur ki, misal üçün, qullar qul olaraq qalsınlar, yəni kimlərsə qul olması vacib məsələdir. Çünki bəzi insanların ruhu, yəni buna uyğundur onun fikrincə, yəni qul olanlar ruhu buna uyğun deyə onlar quldurlar. Və qullarlığı təbii hal kimi qəbul edirdi, göstərirdi ki, demək, öz təbiətinə görə biri quldur, digəri isə azad insandır və Aristotel qullarlığın sonunu əməyin avtomatlaşdırılmasında görsə də hesab edir ki, qurdalıq cəmiyyətinin reallıqlarından ümumiyyətlə uzaqlaşmaq mümkün olmayacaq. Yəni, qullarlıq quruluşu yeganə düzgün, ideal, unikal quruluşdur və məhz ən yaxşı quruluş da elə qullarlıq əsasında yaranan dövlətlərdən mümkün ola bilər. Və əgər Platon özü sosial funksiyaları təbəqələr arasında bölürdüsə, Aristotel bölgünü yaş boyunca nəsillər arası aparırdı və yazır ki, gənc yaşda vətəndaş hərbi funksiyaları yerinə yetirir, qocalanda siyasətlə məşğul olur, fiziki əmək, əkinçilik, sənətkarlıq, bu qulluğuna düşən işlərdir və qeyd edirdi ki, azad vətəndaşlar onların başda xüsusiyyəti avusta vaxtını estetik şəkildə əqli fəaliyyəti uyğun şəkildə keçirməkdir və Aristotelin ideal dövlətində, yəni politiya dövlətində dövlətlərlə kasıbların mütləşməsini belə deyək,
orta, yüksək həyat səviyyəsində malik olan təbəqələrin üstünlüyünə aradan qaldırmağın mümkünlüyü haqqında danışırdı. Və eyni zamanda insanların bir-birinə fərqlənməsi filosoflar tərəfindən o təsirlərdə intibah dövründə yeni dövrdə müxtəlif səbəblərlə izah olunurdu. Amma bu fərqlərin sosial köklərini axıra qədər təhlil edə bilmirdilər filosoflar. Cəmiyyətə baxış sinifçi xarakteri daşısa belə, bu siniflərin necə yaranmasını, niyə yaranmasını tam şəkildə izah edə bilmirdilər və 15-16-cı əsrlərin qabaqcıl filosofları müxtəlif ictimai xadimləri əmək bölgüsünün rolunu yüksək qiymətləndirdilər və ictimai bərabərliyin vacibliyi haqqında danışdılar. Misal üçün, Thomas More, Tommaso Campanella, Giordano Bruno kimi filosofları misal göstərə bilərik və yeni dövrdə sosial strukturun öyrənməsinin yeni mərhələsi başlayır. Bütün bunların nəticəsi kimi Thomas More'un misal üçün Utopiya əsərini göstərə bilərik ki, orada sosial ədalət cəmiyyəti haqqında yazır. Yəni, sosial ədalətin o Utopiya əsərində necə ola biləcəyini göstərir. Tommaso Campanella özünün Günəş Şəhəri adlanan əsəri var. Orada özünün utopik cəmiyyətini yaradır. Və Giordano Bruno isə ümumiyyətlə hesab edirdi ki, ədalət cəmiyyətinin yaradılması vacibdir və onu kilsə tərəfindən diri-diri yandırılması da məlum faktlardan biridir. Yəni, ona görə diri-diri yandırılmışdır ki, çünki həm bildirdiyi kilsə sinfi bərabərsiyi saxlamaqla insanları istismar eləməyə çalışır və eyni zamanda da yazırdı ki, ümumiyyətlə kilsə insanları aldadır ki, yer kainatın mərkəzi əslində yerdə bütün digər planetlərdən biridir. Yəni, Allahın sevimli planeti və s. kimi şeylər zəfəngiyyatdır, belə şeylər yoxdur. Yəni, kainatın o, əlbəttə ki, daha uzaq qalaktikalar haqqında məlumatlı deyildir, yəni əldə eləməmişdir, amma sübut eləmiş ki, yer günəş ətrafında fırlanır, bütün digər planetlərlə birlikdə əksinə olaraq, yəni həmin dövrdə deyilir ki, günəşlə digər planetlərdə yerin ətrafında dövr eləyirlər. Yəni, Giordano Bruno bunun əksini sübut edir və kilsə məhkəməsində ondan tələb edirlər ki, baxışlarından imtina eləsin, ya da onu diri-diri yandıracaqlar, o da imtina eləmədi baxışlarından. Və daha sonra Adam Smith haqqında danışa bilərik ki, onun məşhur xalqların varlanmasının təbiəti və səbəblərin tədqiqi adlanan əsərində sinfi fərqlər haqqında yazır. Kapitalizmin manufaktura dövrünün iqtisadçısı kimi Adam Smith insan cəmiyyətinin əsas əlaməti kimi məhz mübadilə münasibətlərinin fərqləndirir və qeyd edirdi ki, mübadilə münasibətləri ona görə vacibdir ki, çünki bu zaman insanlar əməyin müxtəlif növlərinin məhsullarını öz aralarında paylayırlar, dəyişdirirlər və nə isə mübadilə eləmək insan təbiətinin başlıca bir əlaməti kimi fərqləndirilirdi onun tərəfindən. Adam Smith qeyd edirdi ki, deməli, İnsanlar öz maraqlarına güdürlər, şəxsi mənfəət əldə etməyə çalışırlar və hər bir kəs iqtisadi insandır. İlk növbədə mənfəəti əldə etməyə çalışan insan da eyni zamanda cəmiyyətin ümumi maraqlarını və mənafələrini təmin edir, onun məhsullar qüvvələrini yaradır və bunu kapitalizmdə kapitalistlər daha yaxşı bazarlar Adam Smith-in fikrincə. Və Adam Smith eyni zamanda hesab edirdi ki, cəmiyyətdə təbii qayda qanunlar var və onlar iqtisadi fəaliyyəti tənzim edirlər. Azad rəqabət və iqtisadi siyasət prinsipləri də burada. Yəni, bunların hamısının təbiətdən olduğunu düşünürdü. Hesab verir ki, məhz təbiətin qanunları nəticəsində iqtisadiyyata bunlar təsir göstərir, iqtisadi fəaliyyət tənzimlənir öz-özünə və iqtisadi hadisələri də qiymətləndirəndə bütün bunlar cəmiyyətin əsas siniflərinin mənafilərə baxımından öyrənməyə vacib verir. Yəni, kapitalistlərin tərəfindən durdu və əmək bölgüsünün inkişafına və dərinləşməsinin səbəblərini də mübadilə etmək ehtiyacında görürdü. Və Adam Smith belə bir fikir sürdü ki, cəmiyyət üç əsas sinifdən ibarətdir. Bunun biri torpaq sahibkarlarıdır ki, torpağa renta alıb, yəni icarə alaraq pul mənimsəyirlər, gəlir mənimsəyirlər. İkinci qrup kapitalistlərdir, onlar istehsal vasitələri var, yəni zavodları var, fabrikaları var, binaları var, texnikaları var, gəmiləri, xammalları və s. Və onlar torpaq sahəsini ödəməyə məcburlar, yəni renta pulunu həmin o torpaq sahibkarlarına verirlər və torpaq və heç ödəmək məcburdurlar və üçüncü qrup isə ikisi sinifidir, aydın məsələdir. Sadəcə olaraq, məsələdir ki, Adam Smith-in yaşadığı dövrdə feodalizm qalıqları hələ qalırdı və feodallar öz torpaqlarını
icarəyə verməklə öz mövqələrini qorumağa çalışırlar. Amma qısa bir müddət sonra kapitalistlər artıq feodalları ümumiyyətlə tamamilə məhv elədilər və ümumiyyətlə bu renta pulu məsələsini də aradan qaldırdılar. Və kapitalistlərin gəliri Adam Smith'in fikrinizə daha yüksək xarakter daşıyırdı. Və üçüncü sinif kimi isə muzlu çalışan fəaliyyət sinifini, işçi sinifini fərqləndirirdi. Ümumiyyətlə bu fəaliyyət sözü Azərbaycan dilində izahlı lüğətə baxsaq, görək ki, fəaliyyət əslində iş qüvvəsini, əmək qabiliyyətini satan insana deyilən bir sözdür. Sadəcə olaraq 90-cı illərdə, yəni siyasi hakimiyyətin dəyişilməsində bu sözü diskreditasiya eləmək məqsədindən, yəni sadəcə qara iş görən, hansısa çirkli işlərlə məşğul olan, ağır işlər görən insanları fəaliyyətləndirməyə başladılar və digər insanlara işçi deməyə başladılar. Əslində işçi fəaliyyətlə eyni mənanı ifadə edir. Hər ikisi iş qüvvəsini satan insanların ifadə edən bir termindir. Yəni sadəcə daş qaldıran adama verilən ad fəaliyyət deyil. Bəli, yəni bütün bu öz iş qüvvəsini satan bütün insanlar fəaliyyət mərhumlar misal üçün zehni fəaliyyət sayılır. Və yaxud texniki işlərlə məşğul olan insanlar texniki fəaliyyət sayılır, bir də var fiziki fəaliyyət və yaxud fiziki işçilər. Yəni eyni sözü bunlar. Ona görə yəni fəaliyyət sinifi mənası, fəaliyyət sinifi sözü yəni sadəcə daş qaldıran insanları ifadə edən bütün, yəni əmək qüvvəsini satan insanlara aid olan bir termindir. Və demək, Marks, Karl Marx sonradan əlavə elədi ki, satılan, yəni Adam Smith əlbəttə kapitalizmin təhlilində çox böyük adımlar atıb, amma çox yanılmaları da həyata keçirilibdir və bildirirdi ki, satılan əslində əmək deyil, iş qüvvəsidir. Yəni, insan əslində bilavasitə əməyi yox, özünün iş qüvvəsini satır, yəni işləmək bacarığını satır və kapitalist də ondan istifadə eləmək hüququnu qazanır və əmək prosesində fəhlə kapitalist üçün izafi dəyər, yəni artıq dəyər yaradır. Bu nə deməkdir? Yəni, kapitalistin gəliri iki əsas istiqamətdən formalaşır. Yəni, kapitalist tutaq ki, hansısa bir şokolad istehsal edir, məsələn, və yaxud da mebel istehsal edir. Mebel istehsal etmək üçün, ümumiyyətlə, birinci, nəyini, hansısa bir bizneslə məşğul olmaq üçün ilkin kapital olmalıdır. İlkin kapital ya qarət yolundan yaranır, ya vərəsəlik yolundan, əvvəlki nəslin nümayəndələrinin qarət elədiyi nələrsə ötürülür və İlkin kapital vasitəsilə tutaq ki, taxta şalvan və s. alınır və avadanlıqlar alınır, zavod yaradılır və kapitalistin gəliri o mebelin satılmasından yaranmır. Mebelin satılması onun gəlirini təşkil eləmir. Çünki əgər mebeli onun istehsal olunduğu xərclər qiymətinə satsa, heç vaxt ondan gəlir əldə edə bilməz. Mebeli satandan sonra o pulun bir hissəsini da yaxşı mebel satılmaq üçün yaxşı avadanlıq yarasın və s. Bir də işçilərə maaş verir və işçilərə maaş verirkən əgər işçilərin həyata ki, o real olaraq işlədikləri iş qüvvəsinin qarşılığında onlara bu maaş tam olaraq verirsə, kapitalist heç bir gəlir əldə edə bilməz. Yəni onun gəliri məhz işçinin yaratdığı əlavə dəyəri ondan oğurlamaqdan yaranır. Yəni izafi dəyər budur. Yəni işçiyə onun gördüyü işin maaşının böyük hissəsini vermirsən, bunu özün götürürsən, bu artıq izafi dəyər adlanır. Və Adam Smith başa düşürdü ki, real cəmiyyət müxtəlif aralıq qrupları və təbəqələrdən ibarətdir. Amma əsas siniflərin gəlirləri onun üçün ilkin hesab olunurdu və ilk növbədə bu siniflərin maraqlarını təmin eləmək üçün hesab edirdi və hesab edirdi ki, digər qruplarda isə, yəni işçi sinifində və s. bu ikinci xarakter daşıyır və yenidən bölünmə paylanma nəticəsində yaranır və onların gəliri də ya maaş, ya renta, ya digər şəkildə həyata keçirilir, yəni söhbətçi sinifindən gedir və Smith müstəqil istehlakçının muzlu fəhli çevrilməsi prosesini çox gözəl görürdü və bildirir ki, təbii tələbatları ödəyə biləcək maaş, yaşayış səviyyəsinin minimum həddində olur, azından ölməmək üçün, yəni minimum bir əmək haqqı müəyyənləşdirir və kor təbii bazar mexanizmi belə təbii maaşı sabit saxlayıb onu idarə edir və qeyd edirdi ki, kasıb və bədbəxt əhali əhalisi olan ölkə, dövlət heç vaxt firavan və xoşbəxt ola bilməz. Və həmsinin Adam Smith-lə təxminən eyni dövrdə utopik sosializm adlanan bir cərəyan var idi Fransada. Yəni, bunlar sadəcə bərabərlik tərəfdarı idilər, amma bunu elmi nöqtəyə nəzərdən əsaslandıra bilmirdilər. Bu cür utopik sosializm Saint-Simon o bir sıra sosial utopiyaların müəllifi kimi insan cəmiyyətinin
tarixən yüksələn xətt üzrə inkişaf etdiyini qiymətləndirirdi. Yəni bildirir ki, ilk mərhələdə insanlar yalnız qidanı axtarıb tapmaqla məşğul idilər. Sonradan insanlarda sənətkarlığa müxtəlif fəaliyyət növlərinə maraq yaranır. İnsanlar ibtidai cəmiyyəti qullarlıq quruluşundan əvəz edirlər və sonra orta əsrlərdə feodalizm mərhələsi formalaşır və feodalizmin iki əsas xüsusiyyəti var. Bunun birincisi hərbi təbəqənin despotiyasıdır və ruhanilərin hökmranlığıdır. Sənaye isə rüşeym halında idi feodalizm quruluşunda, müharibələr isə qarət və müdafiə olmasının istifadə olunurdu. Sensimona görə feodalizmin daxilində ümumiyyətlə yeni burjua quruluşunun elementləri əmələ gəlir, yəni kapitalizmin elementləri meydana gəlir və tədricən sənaye sinfi onun içindən ucalır, yüksəlir, feodal sinfi isə tənəzzülə uğrayır və cəmiyyət tədricən ruhani kabusundan azad olur, elmlər inkişaf edir və eyni zamanda da real ictimai qüvvələrin mübarizəsi gedir cəmiyyətdə, sənayeçilərlə feodal sinfi arasında bir mübarizə gedir və nəticədə Fransa inqilabı baş verdi, böyük Fransa inqilabı. İnqilabın məqsədi isə kapitalizmin quruluşunun tam qələbə qazanmasını təmin etmək idi və inqilab tamamlanmayıb Sensimona görə, çünki hakimiyyətin başında sənayeçilər və alimlər yox, burjualar durur, ara bir sinif durur və bu sinif isə məmurlardan, hüquqşünaslardan, hərbçilərdən və başqa qeyri-zadəgan mənşəli şəxslərdən ibarət idi Sensimona görə və o hesab edirdi ki, yəni istehsal edən sinif, istehsalda rolu olan sinif sənayeçilər sinifidir. Burada kimlər aiddir onun fikrincə? Sahibkarlar, alimlər, fəhlələr və s. Və elə bir partiya yaratmağa təklif edir ki, Sensimon bu partiyada daxil olan sənayeçilər monarxiya hakimiyyətinin mənafələrinə yanaşı, çoxluğun, yəni əməkçilərin, zəhmətkeşlərin mənafələrinə də cavab verə bilsinlər və o əmin edir ki, İctimai tərəqqi insanları işıqlı gələcəyə doğru aparacaq və bu yolun heç də parlaq, fasiləsiz gedən bir yüksələn xətlə olduğunu düşünmürdü. Sensimon həm də hesab edirdi ki, tarixdə üzvü və üzvü dövrlər coşqun tənqidi dövrlərlə əvəz olunur. Mübarizə köhnənin məhvi prosesi üzərindən gedəndə, yəni köhnə quruluşlar məhv olanda çox bunu qorumaq istəyirlər köhnə cəmiyyətin nümayəndələri və buna görə daha kəskin xarakter alır, müharibələr gedir. Üzvü dövrlər isə o dövrlər ki, cəmiyyət bütöv və mütəşəkkil xarakter daşıyır. O hesab edir ki, misalçın, orta əsrlərdə kənd izmarı, sexlər, vahid xristiyan ideologiyası ətrafında birləşmişdilər, cəmiyyətdə bütövlük var idi və tarixi tənqidi dövr kimi də kapitalist cəmiyyətinin fərqləndirirdi. Bildirdi ki, bu dövr keçid dövrüdür və bundan sonra isə insanların yəni insanlar artıq başa düşəcəklər ki, istismar edilmək o qədər də yaxşı deyil və bunu aradan qaldıracaqlar. Burjua fərdiyyətçiliyini, istehsalın parçalanmasını, anarxiyanı, azad sahibkarlığı və eyni zamanda istismarı qəbul edə bilmirdi Sensimon. Hesab edirdi ki, iqtisadi azadlıq istehsalın anarxiyasına səbəb olur və eyni zamanda mərhələlərin qovuşduğu dövrlərdə artır belə bu cür sahibkarlıq və ziddiyyətlərin özləri və xüsusən də feodallarla kapitalistlər arasında misal üçün, yəni bir sinifli cəmiyyətin digərlə əvəz olunduğu dövrlərdə feodalizmin, kapitalizmin, quldarlığın feodalizmin əvəz olunduğu dövrlərdə bu cür ziddiyyətlər daha da artır və Sensimon qeyd edirdi ki, başa düşürdü ki, Fransız burjua inqilabı zamanı mübarizə nəinki burjua və feodallar arasında, eyni zamanda demək dövlətlərlə kəsiblər arasında, varlılarla kəsiblər arasında gedir və bir çox ictimai hadisələri idealist səsinə başa düşürdü, baxmayaraq ki, bəzi məsələləri anlaya bilirdi, amma eyni zamanda da cəmiyyətin inkişafının əsasında iqtisadi amillərin durduğunu da başa düşə bilirdi, anlaya bilirdi və ictimai istehsalın inkişafında isə Sensimon elmin rolunu yüksək qiymətləndirirdi, xüsusilə planlı iqtisadiyyatın İri sənaye müəssisələrinin mərkəzləşmiş idarə etmə sisteminin və s. rolunu çox aydın şəkildə anlayırdı və bütün insanlar işləməlidirlər, bəşəriyyətin inkişafı faydası naminə öz qüvvələrini sərf etməyə hər kəs çalışmalıdır, fikrini də irəli sürürdü və inanırdı ki, əməyin istehsalın yeni formalarda təşkili ən böyük sinif olan fəaliyyət sinifinin mənəvi və fiziki vəziyyətini tezliklə tam şəkildə dəyişdirəcək. Və eyni zamanda Sensimon istəyirdi ki, sosial ziddiyyətlər, yəni siniflər arasında mövcud olan bu ziddiyyətlər dinç yolundan həllini tapsın. Buna görə də maarifçi monarxlara böyük ümid bəsləyirdi
hesab edirdi ki, onları siyasi, sosyalist, sosyal islahatlar keçirməyə vadar edən səbəblər var. Hesab edir ki, onlar əgər bu islahatlar keçsə, hər şey yoluna düşəcək. Onun fikrincə islahatlar birinci növbədə istehsalda məşğul olmayan sinifləri hakimiyyətdən kənarlaşdırmaqdan ibarət olmalıdır və bu zaman xalq özü pasivcəsində islahatlara nəzarət eləməlidir. Daha sonra Herbert Spencer haqqında danışa bilərik ki, cəmiyyət haqqındakı təlimdə Darwinizm ideyalarına üstünlük verdi. Yəni, təbiətdə mövzu olan təkamülü cəmiyyətə tətbiq eləməyə çalışırdı və təbiətin təkamülü üzərində inkişafını cəmiyyətin inqilabın zərərli və faydasız olmağına dair işarə vurdu. Yəni, deyir ki, inqilablara yox, cəmiyyətdə də təkamül prosesinə ehtiyac var. Yəni, necə ki, təbii seçmə təbiətdə gücləri qalib gəlməsi ilə sona çatıbsa, hesab edir ki, cəmiyyətdə də belə bir proses baş verə bilər və bunda inqilabların baş verməsinin qarşısını almağa alternativ kimi təklif edirdi və bilirdi ki, əsl tərəqqi təkamüldədir və özü də təkamülün tədrizi bir formasında bu təkamülün baş verməsini qiymətləndirirdi. Sintetik fəlsəfə adlanan əsərində də Spencer konservatizm inkişafının sistemi sabitləşdirən amil olduğunu göstərirdi və insan cəmiyyətində təkamül qanunun daim yeniləşən inteqrasiyondan və tez inteqrasiyadan ibarət olduğunu bildirirdi və hesab edirdi ki, əxlaq cəmiyyətlə fərd arasında razılığın təminatçıdır, tərəqqi cəmiyyətində şəxsiyyətin təzyiqi getdikcə azalar. Və bəşəriyyətin təkamülü təbiətdə baş verən ümumi təkamül prosesindən paralel getdiyini düşündü Spencer. Hesab edir ki, nəticədə daxili proseslər xaricilərə uyğunlaşır, tarazıq vəziyyətlərə gəlir və bu prosesdə şəxsi və ictimai mənafələr bir-birini tamamlayır, harmoniya yaralır, bərabərlik sinifi ziddiyyətlərə üstün gəlir və Spencer sosiologiyada üzv məktəbin banisi hesab olunur. Yəni, cəmiyyətin sinifi quruluşunu burada olan müxtəlif sosial institutları bir orqanizmə bənzədir və bildirir ki, sosial inkişafın əsas qanunu onun üzvləri arasında funksiyalarının bölünməsinə uyğunlaşıb yaşamaqda ifadə olunur və belə cəmiyyət sinifləri fikrincə, yəni hesab edir ki, Spencer yoxsulluq çox hallarda tənbəllikdən, avaracılıqdan əmələ gəlir. Məhz buna görə insanlar müəyyən siniflərin üzvü olurlar və təbii seçmə yolunda məhv ola biləcək adamlar süni seçmə zamanı öz ömürlərini uzadırlar, süni şəkildə öz ömürlərini uzadırlar və sosial qanunverici dövlət də buna imkan verir. Məsələn, iş gününün hədlərini müəyyən edir. Yəni, bildirir ki, iş gününü elə seçmək lazımdır ki, qoy zəif adamlar işləyə bilməsinlər, ölsünlər acından. Digər yalnız güclü adamlar qalsınlar. Onlar da güclü olsalar həqiqətən, yəni 10 saat, 15 saat işləməklərinə baxmayaraq kapitalistə çevrilə biləcəklər, güclü olacaqlar. Yəni, belə bir fikirlər. Spencer ümumiyyətlə, dövlətin zorakı bürokratik xarakterini görürdü və torpaq sahibkarlarının, sənaye burjualarının sinifi mənafələrini, sinifi mahiyyətini müəyyən edə bilmişdi. Siniflərin mənşəyi və mahiyyəti 19-20-ci əsrlərdə müxtəlif sosioloji nəzəriyyələrdə təhlil olunurdu və bəyan nəzəriyyələrin sırasında əlbəttə ki, ən belə deyək, elmi xarakteri daşıyanı Karl Marx'ın siniflərin mənşəyi və mahiyyəti haqqında təlimidir və cəmiyyətin sosial strukturunu xüsusən Marx demək, öz əsərlərində geniş şəkildə dostu və yandaşı Friedrich Engels'dən birlikdə təsvir eləməyə çalışırdı. Onun 1852-ci ildə Weidemer yazdığı məktubda cəmiyyətin sosial strukturundan bağlı təsviri var. Bu təsviri çox dəqiq hesab eləmək olar. O yazar ki, mənə gəldikdə nə müasir cəmiyyətdə siniflər mövcud olduğunu asmaq, nə də bunların arasında mübarizə getdiyini kəşf etmək bu mənim xidmətim deyil və mənim gördüyüm iş ilk növbədə bunu sübut etməkdən ibarət olmuş ki, siniflərin mövcud olması ancaq istehsalın inkişafındakı müəyyən tarixi mərhələlərlə əlaqədardır. Yəni, misal üçün, ibtidai cəmiyyətdə quldarlıqdan əvvəl siniflər mövcud deyildi. Niyə? Çünki kollektiv təsərrüfat mövcuddur. İnsanlar birlikdə oluyurdular, birlikdə istehlak edirdilər, birlikdə ikinci ilə məşğul olurdular. Yəni, kimlərsə onları istismar edib izafi dəyərini əlindən almırdı. İkinci növbədə Karl Marx deyir ki, sinifin mübarizə hökmən işçi sinifinin, yəni proletariatın qələbəsindən doğru aparır. Çünki yəni gec-tez insanlar bu istismardan, bu gec-gecə artan istismarın təsirinə artıq tab gətirməyəcəklər və ziddiyyətlər o qədər dərinləşəcək ki, artıq onların həll edilməsi üçün ya
daha yeni bir müharibə lazım olacaq və yaxud da ki, inqilab yoluna yalnız cəmiyyətin dəyişilməsi həyata keçiriləcək və yəni burada əslində diktatura sözünə istifadə edir, amma diktatura dediyimiz kimi bu demokratiya sözünün kimi yəni başqa mənadır. Burada qələbə sözü mənasında istifadə olunurdu və qeyd edir ki, bu diktaturanın özü bütün siniflərin aradan qaldırılmasına və sinifsiz cəmiyyətə doğru bir keçid kimi qiymətləndirilə bilər. Həm Marx, həm də onun davamçıları cəmiyyətdə əsas və qeyri-əsas siniflərin olduğunu qeyd edirlər və bildirirlər ki, hər bir sinifin daxilində və siniflər arası laylar var, təbəqələr var, qrupların olduğunu göstərirlər. Bildirirlər ki, əsas siniflər mövcud ictimai iqtisadi formasiyanın istehsal üsulunun mahiyyətini ifadə edirlər. Yəni, misal üçün, qullarlıqda əsas siniflər qullarlıqda bütün dəyərləri yaradan siniflər idi. Yəni, qullar və qullarlar, əlbəttə ki. Daha sonra feodalizm quruluşunda təhkimli kəndlərlə feodallar əsas qrupları, əsas sinifləri idilər. Çünki yaranan hər şey məhz onların iştirakı ilə, bütün əmtələr onların iştirakı ilə ortaya çıxırdı və nəhayət kapitalizm quruluşunda isə sinifi cəmiyyətin digər bir formasında isə hesab edirdi ki, əsas siniflər burjualar, yəni kapitalistlər və proletarlar, yəni işçi fəaliyyət sinifidir. Və bununla belə sinifli cəmiyyətdə hakim istehsal üsulundan əvvəlki istehsal üsulunun qalıqları və yeni istehsal üsulunun şeyləri yarandığı zaman qeyri-əsas keçid siniflərdə mövcud olur. Yəni, feodalizm məsələn kapitalizmə keçdiyi dövrlər, quldarlığın feodalizmə keçdiyi dövrlər, bunlar keçid dövrlərdir və keçid dövrlərində keçid sinifləri də mövcud olur və hər bir sinifin daxilində də müxtəlif təbəqələr var, qruplar var. Onların da mənafələri bir-birindən qismən fərqlənir və kapitalizm cəmiyyətinin inkişafı sinif strukturunun dəyişilməsinə gətirib çıxarır. Bununla əlaqədar belə deyək, müxtəlif nəzəriyyələr var və demək 20-ci əsrdə bir sıra filosoflar həmin bu cəmiyyətin sinifli cəmiyyət anlayışını əvəz eləmək üçün inqilabların qarşısını almaq üçün müxtəlif nəzəriyyələr irəli sürməyə çalışırlar ki, bu nəzəriyyələrlə insanların inqilabi belə deyək fəaliyyətinin qarşısını almağa çalışırlar və müxtəlif nəzəriyyələr irəli sürürlər. Məsələn, elitalar nəzəriyyəsi var idi. Və burada bildirildi ki, cəmiyyətin elitaları olmalıdır, onlar cəmiyyət idarə eləməlidir və siniflər nəzəriyyəsi əslində yoxdur, işçilər, kapitalistlər yoxdur, sadəcə elitalar var, hər şey elitaları müəyyənləşdirir. Bu cür cəryanın nümayəndələri kimi İspan filosofları Moskanı, Qaetano Moskanı, Michelsi, Paretonu fərqləndirmək olar. Qaetano Moska hesab edirdi ki, hakim sinif həmiş olub və bu sinif öz maraqlarını müdafiə edən azlıqlardan, az sayda insandan ibarət, yəni bunda hesab edir ki, bu normaldır, bütün hamı bunu qəbul eləməlidir, bununla mübarizə aparmaq lazım deyil, əksinə bu yaxşıdır və Wilfredo Pareto, digər bu elita nəzəriyyəsinin nümayəndəsi tarixin inkişafını elitaların dövriyyəsi tarixi kimi hesab edirdi və bildirirdi ki, elitalar özləri həmişə yəni müəyyən dövrlərdə idarə ediblər. Millətləri və elitaya daxil olması üçün müəyyən qabiliyyətlərə malik olmaq lazımdır. Digər bir filosof, amerikalı sosioloq Wright Mills isə qeyd edirdi ki, kapitalı olan şəxslər, sosial institutlara məsul vəzifət tutan şəxslər elitanın nümayəndəsi ola bilirlər. Hansen Friedrich Nietzsche, Gustav Le Bon, Gaetano Mosca kimi şəxslər kütləni vəhşi hesab edirlər, dağcı qüvvə hesab edirlər, onda yaratmaq qabiliyyətini inkar edirdilər, yəni cəmiyyətin böyük əksəriyyətini məhz vəhşi adlandırırdılar və sosial struktur kateqoriyasının müxtəlif təriflər verilirdilər. Məsələn, Parsons hesab edir ki, sosial strukturunun bir-birindən normativ komplekslər və dəyərlər yönümləri vasitəsilə bağlı olan müxtəlif sosial strukturların sistemi olduğunu qeyd edirdi və bəzi qərb təhqiqatçıları burada sosial stratifikasiyanı, yəni sosial təbəqələşmə nəzərdə tuturlar və onlara görə cəmiyyətdə hakimiyyətin, əmtə və xidmətlərinin bölgüsü var, müxtəlif stratalar, yəni müxtəlif təbəqələr, qruplar mövcuddur və Mills bu qruplaşmaya institut anlayışına əlavə edirdi. Bildirir ki, cəmiyyətdə müxtəlif institutlar var. Herbert Spencer isə institutları cəmiyyətin üzvləri hesab edirdi və Amerika sosioloq olsam isə onları struktur və ideyalar adlandırırdı.
Yani müxtəlif filosoflar müxtəlif formalarda cəmiyyətin struktur haqqında, sosial struktur haqqında ideyalar irəli sürdülər. Başqa bir filosof Charles Cooley ictimai zəkanın müəyyən vəziyyətini institut adlandırırdı və bildirir ki, alimlərin əksəriyyəti ümumiyyətlə insan birliyinin formalarını, modelini institut adlandırmağa üstünlük verirdilər. Mills'in fikrincə isə institutlar ağalıq və tabeli münasibətlərinə əsasən ictimai rolların məcmusunun ictimai forması kimi təsəvvür olunmalıdır və hər bir institut lider tərəfindən stabilləşdirilir. Liderlər öz vəzifələrini yerinə yetirirlər. Onlar birlikdə institusional qayda qanun yaradırlar. Onların nisbəti toplusu isə sosial institutu təşkil edir. Və Mills'in fikrincə ümumiyyətlə müasir qərb dövlətlərində 5 qayda qanun var. Siyasi qayda qanun, iqtisadi qayda qanun, hərbi, ailəvi və dini qayda qanunlar və bu qayda qanun formaları inteqrasiya şəklində birləşirlər münasibətlərin xarakterini. Burada sosial strukturun müxtəlif tipləri təşkil edir və onun fikrincə tarix sosial strukturların onların hissələrinin dəyişilməsinin tarixidir və sosial strukturu başa düşmək üçün müxtəlif cəmiyyətlərin siyasi, iqtisadi, dini institutlarında müəyyən rol oynayan insanları öyrənmək lazımdır. Hətta insanın xasiyyətini onun əlində cəmləşdirdiyi hakimiyyətə görə də öyrənmək mümkündür Mills'in fikrincə. Cəmiyyətin sosial strukturu gələcəkdə necə inkişaf edəcək? Belə bir sual da Amerikan futuroloqu Herman Kahn tərəfindən qoyulur və bu prosesin bir neçə xüsusiyyətini qeyd edir Herman Kahn. Əhali artımının azalması, sənaye istehsalının və digər iqtisadi göstəricilərin artması, sosial prioritetlərin dəyərlərin, zövqlərin dəyişilməsi və s. kimi xüsusiyyətləri fərqləndirir və bildirir ki, insanların texnikanın inkişaf səviyyəsinin yüksəlməsi, bolluğun dövrəsinin ixtisarı qanunu təsir edirsə, tələbatlar da dəyişəcək və səhiyyənin yaxşılaşması, təhlükəsizlik hissi, yüksək maddi rifah, bütün bunlar dünyada bir sıra sosial proseslərə çox mühüm dərəcədə təsir göstərəcək onun fikrincə və demək, eyni zamanda səhiyyənin yaxşılaşması və bu kimi məsələlər yəni təsir göstərəcək. İnsanların doğum səviyyəsi, iqtisadi artımın sürəti azalacaqdır və qeyri-iqtisadi fəaliyyət sahələri get-gedə artacaq. Onlara meyillər yaranır hal-hazırda dünyada. Kənd təsərrüfatı və sənayedə isə əmək məhsuldarlığı yüksək olduğu üçün insanlar öz enerjilərini digər fəaliyyət sahələrinə sərf eləməyə imkan tapırlar. Məsələn, ABŞ-da aqrar sahədə işləyənlərin 3%-ə yaxını, yəni əhalinin bütün 3%-i bütün ölkəni ərzaqla təmin edirlər və bəzi hallarda hətta xaricə də satırlar bunu. İnkişaf eləmiş ölkələrdə isə həm də elə ABŞ-ın özündə də orta təbəqələrin yuxarı təbəqəsi aparıcı rol oynasa belə, Herman Kahn fikrincə aşağı təbəqələrin həyat səviyyəsi getdikcə artacaq və bunu orta sinif anlayışından ifadə edir ki, orta sinif maksimum dərəcə daha yaxşı yaşayacaq. Və göstərir ki, indi iqtisadi tərəqinin ənənəvi dəyərləri artıq yüksək qiymətləndirilmir və artıq iqtisadi tərəqi mənəvi və intellektual tərəqinin göstəricisi rolunu oynayır. Bazar mexanizmlərinin qanunları qeyri-bazar məqsədləri naminə pozulur və bunu da orta sinifin yuxarı təbəqəsi həyata keçirir. Və eyni zamanda bu yeni sinifi Bell və başqaları sosial iqtisadi qrup adlandırdılar və hesab edirlər ki, bunların içərisində simvolik bir sinif var. Marx, Karl Marx ifadə edir bir dəfə bu simvolik sinif anlayışını və deyirdi ki, onlar pulu simvollar vasitəsindən qazanırlar. Yəni, müxtəlif prodüserlər, müxtəlif nəşriyyatçılar, kütləvi informasiya vasitələrinin işçiləri, ədəbiyyatçılar, alimlər. Yəni, bunlar simvol satmaqla, söz satmaqla gəlir əldə edirlər və onlar məhsullar qüvvələrə daxil deyirlər, siyasət fəaliyyətində iştirak eləmirlər. Lakin, ildə orta hesabda 2500 min dollar ABŞ dolları qazanırlar, ali təhsillidirlər, ağ yaxalıqların işlərini görürlər və belə adamlar təhsil biznes sistemini egoist, kör texnikanı antihumanist adlandırırlar və digər təbəqələr isə bu dəyərin tamam əksini qiymətləndirirlər. Və qeyd olunan bu ali təbəqə, yəni bir də dövlətlər təbəqəsi getdikcə öz imtiyazlarını itirəcəklər. Berlin fikrincə cəmiyyətin mənafeyini, öz mənafeyini fərqləndirməyə bacaracaqlar. Və Herman Kahn da hesab edir ki, post sənaye cəmiyyətində, yəni sənayedən sonraki, post sözü sonraki deməkdir, sənayedən sonraki cəmiyyətdə kesib dövründə yeni ideologiyanın formalaşması lazımdır və bu da texnikanın inkişafında böyük irəliləyiş göstərir.
gözlənilməsindən bağlı ola bilər. Başqa bir Amerika sertifikatçısı Coin isə qeyd edirdi ki, UNESCO üçün hazırladığım məruzəsində qeyd edirdi ki, 1980-ci ildə müasir texnik tərəqqinin sosial nəticələrinin biri kimi urbanizasiya prosesini fərqləndirmək olar və digər nəticələri kütləvi cəmiyyətin yaranması, kütləvi işsizlik, sənayəkarlığın aradan qaldırılması, ənənəvi ictimai əlaqələrin parçalanması, əmtəə cəmiyyətinin əmələ gəlməsi, total müharibələr, bütün bunlar bu müharibə zamanı kütləvi miqrasiya və s. hadisələr kapitalizmin son dövrləri üçün spesifikdir və Coin qeyd edir ki, kütləvi mədəniyyətinin xüsusiyyətləri bundan ibarət ki, məktəb tədrisi demokratik və kütləvi xarakter alır, ümumi savadlanma, qəzet və jurnalların tirajları artır, incəsənət nümunələrinin çoxalması baş verir, televiziyanın mənfurluğunu fərqləndirir ki, kütləvi şura texnoloji təzyiq göstərilir, kitab sözünün nüfuzdan düşməsi yada keçirilir və s. Və elmi texnik siyasət müxtəlif regionlarda və dövlətlərdə müxtəlif nəticələrə səbəb olub. Onun fikrincə, Coin belə bir qənaətə gəlir ki, sosial və texniki problemlər ümumbəşəri xarakter daşıyır və texnika nailiyyətlərinin bir sıra aktual problemlərin həllində istifadə edilməsinin zəruri haqqında danışır. Və qeyd edir ki, kasıbçılığın aradan qaldırılması, xüsusən də sizin ölkələrində kasıbçılığın aradan qaldırılması sosial elmlərin nəzəri və praktiki məsələlərinin həllində, təhsil və təlim problemlərinin həll edilməsində və s. Həyata keçirilə bilər. Və Coin cəmiyyətin sosial strukturunda baş verən prosesləri izləyib belə bir qənaətə gəlir ki, siyasi ittifaqlar, beynəlxalq iqtisadi birliklər hələ də öz daxili maraqlarını öz işlərində rəhbər tuturlar, qlobal problemlər, bir də texniki tərəqqi, bütün bunlar sosial qlobal roluna və nisbətinə mühüm təsir göstərir. Coin həm də qeyd edirdi ki, texnik elita öz dərk fəaliyyəti çərçivəsində xüsusi düşüncə tərzinə malik olur və elmi və mədəni inkişafın məhdudluğu ənənəvi mədəni institutlar üçün də müəyyən təhlükələr yaradır və elmi texniki elitanın da rolu əhəmiyyətli dərəcədə şişirdilir. İnsanların şuurunda elm və texnika bir fetişə çevrilir, səcdə obyektinə çevrilir və qlobal problemlər isə texniki optimizmdən üzə gəlir və texnikanın təsirinin sosial dialoq tərəfləri baxmayaraq ki, axıra qədər öyrənilməyib, insanlar yəni bu qədər artıq yenidən texnikanın progressiv rolunu və s. fərqləndirməklə ona yanlış ümidlər bəs deyirlər. Dolayımiyyəti yoxlayaq. Aydın. Səbinə. Burda. Nurlan. Nurlan. Vərə ol Nurlan. Rüstəm. Burda. Kübra. Da. Elgün. Burda. Əliyev Əli. Burda. Mikail. İmanov Əli. İsmail Vafida. Buradadır. Sıraflı Abdülhafiz. Burada. Amir. Burada. Yaman. Burada. Məhərli. Burada. Aynur. Zeyş. Zeyş. Mirzəli, Nəzrin, Nur Əlizadə. Burda. Aydan. Burda. Rüstəmova Nəzrin. Burda. Şamil. Şamil.
İsmail. Burada. Sevinç. Burada. Bayram olur lan burada. Burada müəllim. Müəllim, mənim internetim zəifdir, səs 40-40 gəlir deyə eşidirəm müəllim. Şamil. Burada. Başqa bir ABŞ tədqiqatçısı Daniel Bell informasiya cəmiyyətinin sosial hədləri adlandırdığı 1980-ci ildə yazdığı kitabında telekommunikasiya inqilabının sosial nəticələri haqqında yazır və qeyd edir ki, informasiya cəmiyyətinin yeni infrastrukturu, yeni quruluşu artıq yaranıb, cəmiyyətin özü isə açıq olduğu halda burada yeni texniki elita formalaşır və hərbi texnologiyadan tutmuş iqtisadi siyasətə qədər bütün sahələrə nəzarət edir bu yeni texniki elita və siyasi dairələrə daha çox və daha sıx şəkildə qovuşur. Ümumiyyətlə, elitaların çoxluğu əmələ gəlir. Və SSR-in dağılmasından sonra 1990-1992-ci illərdə bütün ictimai elmlərdə olduğu kimi fəlsəfədə də müəyyən dəyişiklər baş verir. MDB ərazisində və dəyişiklər baş verir deməli fəlsəfədə və Azərbaycan ərazisində həmçinin 76 ölkə ərazisində fəlsəfədə fərqli müddəalar ortaya çıxmağa başlayır və qeyd olunurdu ki demək Marksin nəzəriyyəsi məhz SSR dövründə bütün universitetlərdə və s. tədris olmasına baxmayaraq daha sonra fərqli şəkildə dəyişiklər həyata keçirildi və eyni zamanda yeni nəzəriyyələr ortaya çıxmağa başladı ki, bunlar da keçmiş həm də ölkələr arasində təbliğ olunmağa başladılar. Bu nəzəriyyələrdən biri Sorokin'in, Pitrim Sorokin nəzəriyyəsidir. Sorokin qeyd edirdi ki, biz təbəqələr, yəni stratifikasiya nəzəriyyəsi adlanır, bu təbəqələri başa düşürdü və bununla belə qeyd edir ki, sosial bir cəmiyyətdə mövcud olur. Hər bir cəmiyyətin özünün sosial strukturunda müəyyən təbəqələr var və demək bununla belə bildirir ki, həm də cəmiyyət nə qədər çox mütəşəkkildirsə və normal fəaliyyət göstərirsə, onun stratifikasiya səciyyəsi də bir o qədər dolğun ifadə olunur və stratifikasiya təlimində müasir cəmiyyətin sosial strukturunda bir neçə əsas meyarı fərqləndirilir. Yəni, sən 6 meyarı fərqləndirdi. Bunları strata adlandırdı. Birincisi peşə nüfuzudur. Yəni hesab edir ki, insanlar peşə nüfuzlarına görə müxtəlif peşələrdə müvafiq olaraq həmin peşələrdə çalışan insanların qruplarına görə fərqli-fərqli xüsusiyyətlər üzrə birləşirlər. İkincisi hakimiyyət və əzəmətdir. Yəni bu meyara görə cəmiyyətdə insanların hakimiyyətdən istifadə olmasını və öz əzəmətlərinə görə müxtəlifliyini ifadə edirlər. Üçüncüsü gəlir və sərvətdir. Və məlumdur ki, gəlir və sərvətin miqdarına görə insanlar eyni deyirlər. İnsan gəlirin əldə olunması, sərvətin əldə olunması üsullarından asılı olaraq, asılı olmayaraq daha doğrusu, həmin göstəriciyə görə insan qrupları bir-birinə fərqlənirlər. Və dördüncü, təhsil və bilik səviyyəsidir ki, tarixən insanlar öz təhsil və bilik səviyyələrinə görə eyni olmayıblar. Bu əlamət onların sosial roluna və cəmiyyətdə yüksəlmə imkanlarına ciddi təsir göstərib. Səciyyəvi cəhətdə budur ki, həmin əlamətlərin rolu getdikcə artmaqdadır. Beşinci meyar kimi
fərqləndirildi. Dini mərasimlərin yerinə yetirilməsində dərəcəni fərqləndirildi və nəhayət 6-cı meyar kimi insanların qohumluq əlaqələrini fərqləndirildi ki, insanlar qohumluq əlaqələrinə görə cəmiyyətdə müəyyən rol oynamaları asanlaşırdı onun fikrincə. Və bütün bu deyilənlər də sübut edirdi ki, demək, fərqli yanaşmaların da mövcud olmasını göstərirdi və bitirim Sorokin göstərirdi ki, sosial stratifikasiya konsepsiyasında və ümumiyyətlə cəmiyyətdə sosial strukturunun təhlilində çıxış nöqtələri sosial bərabərsizlik təşkil edir və onun fikrincə sosial bərabərsizlik əbədi olaraq qalacaq, həmişə sinflər olacaq, sosial stratifikasiya cəmiyyətinin daimi səciyyəsidir və həmişə də bu cür qalacaqdır, bu cür insanlar istismara razılıq verəcəklər, heç bir halda insanlar hansısa hüquqlarını tələb eləməyəcəklər. Və bugün Azərbaycanda, Azərbaycan cəmiyyətinin sosial strukturunda da differensiasiya meyilləri artmaqdadır. Yəni, müxtəlif mülkiyyət formalarının yaranması, bölgü münasibətlərinin dinamikası, baş verən müxtəlif dəyişikliklər onunla təsir göstərir və həmin meyillərin əsas nəticəsi sosial tərkibinin müxtəlifliyinin artmasıdır. Buna uyğun olaraq sosial mənafələrin rəngarəngliyinin baş verməsidir və önəmli məsələ budur ki, cəmiyyətdə differensiasiya gücləndikcə əhalinin müxtəlif təbəqələri arasında qütbləşmə də dərinləşir, ziddiyyətlər daha da artır. Dərsimiz bu qədər. Sualınız varsa əgər deyilənlərlə bağlı, buyurun, ünvanlayın. Yox, əgər yoxsa dərsi yekunlaşdıraq. İndi birazdan da mən baxacağım cədvələ, sizə aydana yazacağım və yaxud qrup yazacağım ki, sabah dərsimiz konkret olaraq saat neçədə olacaq. Böyük ehtimal ki, ikinin yarısı heç kəsin dərsi yoxsa yəqin ikinin yarısında olacaq. Oldu ağalar müəllim. Oldu, amma dəqiq sizə yazacağım yəni birazdan. Yaxşı, sağ olun. Sabah görüşəndik. Sağ olun. Sağ olun. Sağ olun.